yaralı dodaklara teyzeranı. Hanım dedi vur. Evi dağlar. Herkes olsaydı diğer diyor. Bilahare Atife icazə verməzdi. La əgər bu təqazanı elərdi ki bilahare vurma. Amma vurdu ki vur nə qədir vuraysan. Ölən Muaviyənin oğludur Hüseyn ölür. Əgər xanım bu təqazanı elədi, sonradan Rüqəyyə özün nəzərində mücəssəm elə də. Elə baxdı, əmməcan, qoyma babamı vuralım. Dedi evi dağılan o imamət ayı. O imamət ayı, qızlar onun ulduzlardır. Sen vuranda meleşenler o başın kızları. İmam-ı Seccada'na kollar bağlı. Balalar kollar bağlı. Ya İmam-ı Zeman, bu gece Rüqeyye şehadeti olmazdı, okumazdı. Da Zeynep kalan nedir? Allah, məriz çoxdu, Ayşadı da mənə zəhv vermişdi ki, mərizəm. Bilməyəm siz nə cür gəlibsiniz və mən də əlimi yatıram sizin ətəyinizə. Siz də əlinizi yatırsınız xanımın o vəsi damənində. İnşallah bugünləri Rüqəyyədir daha, Kərim balasıdır, özü də Kərimədir. Hər nə istəyirsiniz, məni də dua eləyin. Mənim də sizdən iltiması dua varım. Ayaq, xanım bir o qolu bağlı imamə baxdı. Bir sağ solunda olan balalara baktı. Bir o yaralı başa baktı. Burada evi dağlar. Biz konak bugün sene. Az bizi buradan nar etsek. Ayar da bizden gelenler. Bu hamı kadimler size hoş geldin dediler. Hala hamızdan da gətən bu gecə hamı diyecek filan. Yeriz olmasa bak çedək bizə də. Bu cürdə qonağın hürmətin saxlanlar. Biz qonaq ol bugün sənə. Az bizi buradan nar etsek. İmam-ı Zaman öz məhzəri oxuyam. Sadat məni bağışlı. Biz qonalıq bugün sənə, az bizi burdan nar etək. Ya o şərabı qoy yerə, ya o başı kənar etək. Yandı vallahi. Neler söhbət elədi rücu imiyor. Bir dənə də xərabər rozəsi zəhmətim tamam. Kənizlərin nişan verdi. Xanımın gözümə kənizlərin səndi. Xanım xərabədə qalan məndi. Gəldi belə Rüqəyyəni bastı bastı. Hami əzbərdi bu beyt, amma nə şirin beytidir. Demə ki əmmələrimdir, demə əzizimdir. Valla qoymaram səni sındıralar, ay valla. Ay valla ölləm, qoymaram səni sındıralar. Demə ki əmmələrimdir, demə əzizimdir. Denən Ali kızı Zeynep benim kənizimdi, ay baba. Ağlama baba. Ay kurban olun bu bir yaz sızıltılara. Bəs üçün amad ol da, biliyəm mən sizi yordum. Amma eviz abad ola, hər işə bu mərkəzin fəzasında biz Kərbəlaya getmişik. Ay, ax. Fikir eləyəm elə bu saatləridir, o qəd ağladı. Babanın yaralı başı gəldi xərab. Hətta bir yerə yetişdi ki, xanım Zeynəb dedi, əgər bu bala o yaralı başı görsə ölər, siz Allah qəytərin. Mən Rüqəyyəni sakit elərəm. Allah balalar ziyadim eləməzdir. Acıyan oxudu, acıyan mənim, bu tərkibini də mən oxuyam. Elə ki, babanın yaralı başını gördü, bir bastı bağına.
Gün hayandan dedi sırdı baba geldin görücün. Şah insaf dəcül bir belə mənzildə düzü. Baba gəlsə evə lazımdır qızı ilan öpüşə. Hadi Tümvacızan, hadi yana. Vəli sən bir nəzər elə otağım gör haradır. Öpüyən məzlədi sən öp və dodağı yaradır. Ay baba. Ay baba, ay baba, ay baba, ay baba. 17 kelime zahiren ibaret içi mektellər yaz eylar. Baba inandan vallahi bu aramış ilə ki sən qulağa səsən mən özüm istəyəm biləyəm cəsarət eləyəm mən ürəyim gəlmiş brozanı qutaram qardaşım bağışla mən elləzi ay təməni əla səğər səni ya əbəta mən elləzi qətə əvərid babacan kim məni bu uşaq sindimdə yetim elədi kim sənin boynunun damarların gətirdi kim sənin məhasini qana bələdi Belə bu cür danışaydı, birdən gördüm dedi, əmməcan, səndən bir dənə xahişim var, qızım nə deysə. Əmmə aşuradən bünəcən, sən dua eləyib zəm, mən amin demin. Əmmə nə olar bir dənə də mən dua eləyəm, sən amin deyəcəm. Dedim Allah görəcəm, balam nə duası eləcəm, belə ürəyməz. Gördüm o balaca əllərin gətirdi biraz üzrə. Elə yavaş yavaş dedi Allah day mənim ömrümü qutar yorulmuşam ayam. Gördüm o yaralı baş bir tərəfə, rüqəyyə bir tərəfə. Qəribə roza mərcisi gərmidi. Pərvanə Başa vırdı yana yana Baş bir yana düşübdi O kız düştü bir yana Lay lay balan lay